Yorulmuşam. Ayaqlarım iyi. Bu həyat sizə yaxşı tanış olmalıdır. Bizim Cəbiş müəllim bədii filmi məhz bu həyətdə lentə alınıb. Hədə, bircə bu qalmışdı. Gör şlyapanı nə günə qoymuşsan. Bir də axı bu tifillər laf balacadır. Anaları olmasa ölərlər. Yaxşı qulluq eləsin ölməzlər. O ki qaldı şlyapa, təzəsini alarıq. Mən qayıdandan sonra. Muxtar Maniyevin Azərbaycan kinosunda yaratdığı ən maraqlı obrazlar neftçi obrazlarıdır. Bizim Cəbiş müəllim bədii filmində yadınıza gəlirsə, bu ən parlaq simalardan biridir. O neftçidir, o neft çıxarmalıdır. Ağır vəziyyətə baxmayaraq, ölkəyə olan neft tələbatını ödəməlidir. Rolun özəlliyi ondadır ki, o öhdəsinə düşən bütün o hisslərin hamısını qabarıq şəkildə çatdırmağı bacarır. Hətta o dərəcədə yorğundur ki, o söhbət əsnasında yuxulayır da, danışmasa da, hər bir şey onun simasında və yaratdığı obrazdadır. Bizim Cəbiş müəllim bədii filmində neftçi obrazı Muxtar Maniyevin yaratdığı ən gözəl və ən dolğun rollardan biridir. Ata, sən dezertirsən? Namik! Bu haradan gəlib sənin ağlıva? Hamı gedib davaya. Makedonun atası, Safuranın atası. Təkcə sən getməmsən, deməli... Namik! Sən bilirsən ki, mən neft mühəndisiyəm. Mədəndə işləyirəm. Neft çıxardıram. Onu da yaxşı bilirsən ki, neft olmasa nə tank yeriyər, nə də təyyarə uçar. Bir də neftçiləri hamıdan sonra apardılar əsgər. Öz də hamını birdən yox. Tək-tək. Vaxtçıdında mən də gedəcəyəm. Adı olub, indi özü olmayan Bakının kəndlərindən biri. Çəmbərə kənd. Bu yerin qeyri-adi əhalisi var idi. İnsanların evləri bir-birinin içində idi və qonşu idilər. Sözün yaxşı mənasında. Ümumiyyətlə, bu məhəllələrdə olan ab-u hava digərlərindən bir qədər fərqli idi. Və buranın özünün xüsusi tipajları var idi. Bu tipajlarla siz O Qızı Tapın bədii filmində də tanış ola bilərsiniz. Filmin müəyyən epizodları Çəmbərə kənddə lentə alınıb. O zamanlar Moskva mehmanxanası inşa olunurdu və Moskva mehmanxanası ilə düz üzbəüzdə, bax, indi burada, aşağıda olan hissə bir mərtəbəli, iki mərtəbəli evlərlə bol idi və bu evlərdən birində Hacıbala və onun qaynanası Meyransa yaşayırdılar evladları ilə bərabər. Körpə uşaqlar, təzə lotereya ilə udulmuş Moskviç avtomobili. Həsən Seyidbəyli həmin o yerli kaloritdən məharətlə istifadə edirdi. Çünki özü də bu yerin yaxınlığında yaşayırdı. Və bu yerin insanlarını beş barmağı kimi tanıyırdı. O cümlədən təbii ki, Hacıbalanı da. Kimdir Hacıbala? Taksi şoferidir. Ailəsini dolandırmaq üçün dəridən qabıqdan çıxır. Bir qədər də həmin o yerin insanlarına məxsus olan xüsusiyyətləri var. Hər halda kinoda Muxtar Maniyevin yaratdığı ən maraqlı rollardan biri də dedektiv janrında Azərbaycan Film Kinostudiyasında lentə alınmış Həsən Seyidbəylini çəkdiyi O Qızı Tapın filmində yaratdığı Hacıbala roludur. Bismillah. Rəddələ bunu da. Ətçi yəri yanmışlar, heyvancı gez görünə halı salıblar. Avala nöşdə yanmışsınız. Nöşdə yanıb, tozun bu halına baxırsınız. Keçin içəri, keçin içəri. Keç içəri təsdiq eləmək. Keçsiz lan. Xoşun gəlir. Dur, dur qadasını al, dur sən də keçişəm. Azərbaycan incisənəti kinosunda göstərdiyi xidmətlərə görə Muxtar Maniyev dövlət başçımız Cənab Prezident tərəfindən mənzillə təmin olundu. Həmin mənzil, bax burada, 6-cı paralel el arasında söylənilən məhz bu yerə təsadüf edir. Amma bizim yolumuz Şüvəlanadır. Muxtar müəllimlə sizi görüşdürəcək və onu da xatırlatmaq istərdim ki, bu sirdaşın ilk buraxılışıdır ki,
Biz hansısa bir tanınmış şəxsiyyətimiz haqqında onun sağlığında veriliş hazırlayırıq. Yüzümü görə ya yoxuq, xoş gəlmişsən. Qoy bir yaxşı-yaxşı sənə baxım. Ya maşallah, göz deyməsən. Hə, gəl oğlum, gəl. Şükür Allaha, əliyağın sağ-salamat qayıtdın, gəldin. Şükür Allaha. Şübəlana gəlmişik, Vidadi küçəsindəyik. Sirdaşın tarixində ilk dəfə olaraq qəhrəmanımızla sizi görüşdürəcəyik. Muxtar Maniyevlə, o bu həyətdə yaşayır. Hoş gördüm Muxtar müəllim. Necəsiz? Sağ ol, çox sağ ol. İstərdim Maniyev soyadından danışasız. Hardan gəlir bu? Manilər olub da, Azərbaycan tarixinə baxsaq, manilər olub. Ya bu bizdən özümüzün fikirləşdiyimiz deyil, bir şeydir. Manilər ailəvi addır bu. Gedir dinastiya manilər. Əsas ona fikir vermək lazımdır ki, məzmun bitməz. Niyə görə aktyor oldunuz? Niyə görə kinonu seçdiniz? Bunun səbəbləri çoxdur. Ən ümumdə birinci səbəbin onu deyərəm ki, mən istədim ki, familimiz qalsın. Tarixə düşsün. Düşsün. Hə. Buna da ki, ancaq bir şərait ola bilərdi ki, getirirsən o famili ki, dalıcın gələnlər də ondan istifadə edə bilsin. Bizim indi ailəmizdə Maniyevlər böyük bir dinastiyadır. Heç bir daha başqa yerdə yoxdur. Mən də eşitməmişəm. Hə. Çox yaşlı, abrı uşaqlar çıxır. Maşallah. Hə. Bir sən onu tərifləmək üçün bilmirəm mən. Ona görə deyirəm ki, bir sən famili getirmək olar. Amma onu yaşatmaq, ona can vermək, ət qan vermək, bu hər kişinin işidir. Təbrik edirəm, xoşbaxt olun. Görüşün qızı deyə İsrafilin. O İsrafil, ölmədim bu günü də gördüm. Dostum İsrafil'i tapladım, seni kitaptım. İsrafillerin hamısı canları değin oğlanmış. Hemen kaldım. Elə mən ümumiyyətlə heç bir vaxt fikir verməmişəm, rol böyüydü balacadır. Fikir və söz çəkildiyim filmlərə hamısında mən bu necə deyirlər, öz üstümə düşən vəzifəni mən çiğmə düşən yükü çalışmışam ki, onu vicdanım yerinə yetirir. Maraqlıdır ki, rollar balaca olmağına baxmayaraq, bütün rollar öz yadda qalandır. Məsələn, bizim Cəbiş müəllim filmində neftçi obrazı necə yadda qalan bir roldur, əsl kişi, ailəsinin qeyri-rəhtini çəkən bir kişidir. Çox sadə insanları oynamışsınız. El arasında olan insanları. Sadə insanı oynamaq nə dərəcədə hasandır və çətindir? Bilirsiniz, birinci onu deyərdim sənə ki, asandır ona görə ki, hamısı tanıdığın adamlardır. Çətindir ona görə ki, o tanıdığın adamları başqaları da tanıyırlar. Burada gerək heç bir dənə fahişi yol verməyəsən. Olmaz ki, sən bunu belə görürsən, və belə də oynayırsan, olmaz. Bunun gələk ümumxalq görüşü olsun, baxışı olsun bu işə. Ümumiyyətlə, mən çəkildiyim filmlərdə həmişə çalışmışam ki,
bu adamlar göğden düşme olmasınlar. Təbii olsunlar. Sen şundan mənim eş başım çıxmır. Ne uzadırsan? Ya bir dəfəli evlən, ya da ki çək də bu yazıq kızdan. Gecərdən paxışqalar dözülüb. Qorxma, paxışqa taparım. Ay tapdın ha. Hacı Bala obrazını bak sizin Muxtar Maneyevin ifasında xüsusiyyətləri nə idi? Nəyi orada bəlkə bir improvizə eləmişsiniz? İmprovizə deyəndə ki, onsuz olmur. Kino əyic, bədii filmə çəkilirsənsə, həmişə gərək improvizə olur. Bundan çəkildiyin rol də olur. O atmosferdə, o insanlar da çəkildi, onlar da olurlar. Burada bir söz, quru söz deyil. Bu istedin istemediğin yok olacak, yalan olacak. Ona göre çalışmışam ben her işe. Çalışım ki yok olmasın. Muhtar Bey, orada sizin maşınınız vardı. Yazıca gel, maskeli çıkışan teze özü. Özü sürürdünüz de o maşın. Maşın, ümumiyyətlə maşın sürmeye hoş deyirsiniz. Var, ben olup öz maşınlarım da olurdu bir neçə. O maşın sizin maşınıydı, Maskviç. Maskviç. Öz maşınınız idi. Bir de sizin yarattığınız obrazlar arasında bir tarixi şəxsiyyət var, Miranşah rolu. Mən istəyərdim ki, Miranşah haqqında danışasınız. Miranşah haqqında həm çox danışmaq var, həm də çox qısa. Miranşah əvvəla tarixçi imadır. Bunu mən fikirləşməmişəm, bunu heç sinayim yazan. Fikirləşməyib. Bu, tarixdə olmuş bir surətdir. Və mənim öhdəmə düşən odur ki, burada yalan yol verməyəsən. Ümumiyyətlə, mənim acığım gəldi. Bədi filmdə, hələ xüsus tarixi şəxsiyyətdə olan filmdə yalana yol vermək olmaz. İstər istəməz bu geç ses çıxıcı yüzə. Çıx get buradan. Bu kimdir? Şirvan Bahadırı Dövlət bəy. Xoş niyyətlə gəlmiş olsaydın, sən saraya gələrdin. Şahın hüzuruna. Məscidə yox. Xoşluqla get. Sən mənim əskərlərindən hansınızsa xoşbəxt elədin Dövlət bəy. Kimdirsə sənin başın ağırlığında qızıl alacaq. Mən həqiqətən boğazdan yuxarı oynamıram. Mən gedək o materiallara getirirsən, baxırsan, bilirsən ki, bu nədir? O cür şub deli öyrənməsəm, mən heç girişmirəm orada. Olub ki, roldan imtina eləyəsiniz. Yəni, peşəkarlıcasına yox ha, peşəkarlıc cəhətdən yox. Mənim ruhuma uyğun deyir. Bax, belə bir şey olub. Belə bir şey olub bir dəfə yox özürə, bir neçə dəfə olub. Çünki mən getirdən materialı aldıram, aparıram. Bu bir getirdi dimdiyinə getdi ya, o cür. Ta onu açmayınca, onun o sözaltı mənasını tapmayınca, mənə cür çətindir oyunum, həqiqətən çətindir. Adam var ki, vecinə də öyrək. Ne deyirlər ona, bir baş üstə. Ölkəsi deyil. Namusunu, adaqlısının namusunu ayaqlayıb. Yaramazın birinə qoşulub qaçıb. Müqəddəs Səyid nəslimizin adına ləkə vurub. Rüsva yediyib. Ölməlidirlər. Muxtar mən bir də bildiyim qədər ən çox arzusunda olduğunuz rol Otello olub. Otello'da nə sizi cəlb eləyib ki, ona arzu eləmişsiniz oynamaq? Nə bilim, belə aktyorluğa başlayanda, ümumiyyətlə, Otello mənə elə bir düşüb yanmaya. İnanın ki, mənə heç deməmişəm onu. Bir də görsə, öz başına gəlib çıxıb ki, mənim yanımdadır. Olmur da, o cür materialdan zəngi materialdır. Ondan istifadə eləməyəsən də olmur. Ona görə elə eləmişəm ki, nə şiş yansın, nə kəbal. Biz pak adamı oynamaq,